Salam dostlar, biz bugün sizə də yeni bir videoyla qarşınızdayıq. Biz bugün Slither.io oyunu oynayacağıq. Və işte de oyunumuzu tanış olaq. Birinci yağımızı, rənglərini seçək. Göy qırmızı yaşıl olsun. Mavi, qırmızı və yaşıl. Azərbaycanı təmsil edək. Beləliklə oyunumuza başladı. Bir de yəqin ki bu oyunu bilənlər var, bilməyənlər üçün də izah edəyək. Bu oyunda ilanları yeyərək böyüyürük. Və biz bu oyunda rekord olmağa çalışacağıq. Düzdü. Biz böyük ilanlara tərəf gedək ki, onları yeyib böyüyə 5 və bəli birinci böyük ilanımızı yedik. İndi bütün ilanlar qaçacaq biz tərəfə. Düşəcək də bizim damımızda ki, yəni biz üzüm. Bəli bütün ilanlar hamısı gəldi. Biz isə yenə də böyük ilanları axtarmağa çıxaq. Balaca ilanlarla işimiz yoxdur. Böyük ilanlar seçək ki, onlar yerləş böyüyək və bu oyunda rekorda çataq. Yeni videoların gəlməsi üçün abunə olub like atmağı unutmayın. Biraz belə hərəkətlər edək. Başqa ilanlar deyəsən, var. Uzunlar deyəsən o biri tərəfdədir. Biraz sürətlə gedək. Böyük ilanlar axtaraq. Nəsə, mən videonu durdurum. Böyük ilan tapanda videonu başladıram. Bəli. Dostlar, biz böyük bir ilanı tapdıq, amma deyəsən yenə də itdi. Yox, burada tapdıq. İndi isə biz bunu yeyəcəyik və böyüyəcəyik. Bilməm, ya o böyük, ya bu. Yox, budur bu. O böyük ilanlar yavaş-yavaş gəlməyə başladı. Az qala öldü. Bunun bir asan yolu var. Buna belə dövrə vurmaq və oyunu qazanmaq, amma biz eləyən yerdə uduzduq. Bir daha şansımızı yenidən bir daha şansımızı denəyək. Böyük ilanlar var, amma biz onları çatan kimi ölür. Bəli, bəxtimiz belə. Daha çox belə videoların gəlməsini istəyirsinizsə və hansı oyunları istəyirsinizsə kommentlər qismində yazmağı unutmayın. Hər gün bir video atacaq. Ancaq siz də kanala abunə olun ki və bildirişlər düyməsini basın ki, bu oyunlardan xəbərdar olun. Yenə də düzdür. Bu biraz çətin oyundu deyəsən. Yoxsa mənə çətin gəldi. Aranızda bu oyunu oynayanlar varsa, kommentdə yerində yazmağı unutmasın. Ayda. Böyük ilanları öldürmək həm də çox yaxşıdır ki, çox tez böyüyürük. Amma həm də çətindir. Bir dəfə də oynayaq və videonu sonlandıraq. Bu dəfə deyəsən.
bacara biləcək rekord olmaq. Və birini də yedik. Yeni videolarımızda siz ekran başında oturub əgər darıxırsınızsa montaj eləyib musiqi və ya başqa bir montajlar da atacaq. Yəni bunu da kommentlər yerində yazmağı unutmayın. Əgər darıxırsınızsa. Darıxırsınızsa musiqi və ya başqa bir şeylər də qoya bilərik. Əlbəttə ki, montaj vasitəsilə. Hələ ki, bir bu sağ tərəfdə yuxarıda yağın körən ora kameraya düşür. Orada bir yer var. Orada hələ də biz görmürük. 6995-dir. 10-cu yer. Bizdə isə 3478-dir. Biraz gedək. Balacalar da hətta yeyək istəyərsizsə biraz da böyük. Amma bunlar bizə çox bir plan verməyəcək. Ona görə də böyüklərin axtarışına çıxıb. Deyəsən, burada bizdən böyüklər yoxdur. Yalandan yazıb var ora. 6970 7249 Ya da ki var, amma biz görmürük. Nəysə, oyunu sonlandıraq. Bunlar da bizi bir yesinlər. Bunlar da bölsünlər. Oyunu sonlandıraq və indi isə kanala abunə olaraq atmağı unutmayın. Yeni belə videoların gəlməsini istəyirsinizsə kanala abunə olub. Bildirişlə düyməsini basmağı unutmayın ki, yeni videolar gələndə xəbərdə olasınız. Sağ olun, salamat qalın.